Buzdan bu neçiləri sabunçu bazarından video baxmaq və yanmaq qətiyyən pulsuzdur. İzləyicilərimizin də %75-i kanalımızın abonesi deyil. İzləyənlər orada abunə olun, bildirişdə işarəsini açın ki, kanalımıza dəstək olun. Neçədir qardaş bunlar? Qardaş, gütü 100 manat. Gütü 100 manat. Nədirlər bunlar? Biri Lindenin xalmaq olan qarşıqıdır, bir də Rus qadıdır. Filmaq olan, nə xalmaq olan var? Bazar olsun orada. Neçədir müşkalı? Bu 80 manat, onlar 60 manat, fərələr 40 manat, 45 manat. 80 manat, 60 manat, 45 manat. İsteyenler bak sabunçu bazarında olur. Həmişə cavab ala bilər. 050 551 551 69.97 69.97 İsteyenler əlaqə saxlasınlar. Həyətdən də satış olur da. Bəli. Həyətdən də satış olur. Bıldırçınlar 2 manatdan sabunçu bazarından. Bu mağazin həftənin hər günü burada olur. İsteyenler cavab ala bilər. Bu aşağıdakılar neçədir? Ütü 50 manat buramalar. Bazar olsun bura. Gütü 80 manat. Maşallah qəşəkdirlər ha. Bundan bizə şərt neçəsi? Gütü 80 manat. Böyle həyətdə də satış olur da. Həyətdə də satış olur. İstəsən nömrəyi də verə bilərsən. Nömrəyi deyin Zəhmətimizə. 050 309 343 aha 1466 1466 İsteyenler bak farası cücəsi olur sizdə farası var cücəsi yok ha farası cücəsi yumurtası zadı olur bunların ha isteyenler əlaqə saxlayır bazar olsun bura 10 manata 6 kiloluk bir yəqin ki qara çolpalar Bak. 5.50'ye 7 manata Neçədir cücələr? Cücələr 50 qəpik 50 qəpikdən 100 dənə zat götürən olsa 45 qəpik 45 qəpikdən İsteyənlər əlaqə saxlasın nömrəsi vardı məndə verə bilərəm 55 55 768 96 86 96 İsteyənlər əlaqə saxlayar Kənd toyuqları zadı hamısı olur burada Qaz balaları orada. Bunlar 5-dən aşağı yeri yox. Bunlar neçədir sən? Oftovoy qazlar 5 manat. 5 manat. Rasiskilində. Rasiskilində. Ördəklə 1.40. 1 manat 40 qəpik. Götürən üçün 1.30. Bax nömrəsini qoydu. İsteyənlər əlaqə saxlayar bax. Kənd toyuqları. Hə, kənd toyuqları. Ağcabədin Nil çayından da. Nil çayından. Nil narxı çayından. Hə, qatlı qarşıdır. Neçədir daha bunlar? 9 manat. 9 manat. Yani sağlam qəşəyi yumurtlayan hamısı. Kənddən yığıb gətirsən sən? Hə, bazar olsun da. Bax, xoruz neçədir? Tərs. Xoruz 15 manat. 15 manat. Kirpi xoruz deyirlər. Qazlar? Qazlar 20 manat. 20 manat qazlar. 20 manat. Böyük qazlardır. Bazar olsun da. Burada da qazlar var. 20 manata. Burada da var. Yani pazarı çalıştığımız kadar təbii çəkirik ki, videonu çox saxlamıram ki, hər şeyi görək, dovşanlar da var burada. Bu, 5 manat dedi dovşanları. Nə deyək bunlara, yaponka, zibrit, hər şey var bunlarda. Bilmədim nə deyim bunlara. Qəşək, şüya ki, nə qədər qəşək bir yer düzəldi burada. Qarabaşlar. Qaraqoyruqlar. Qaz bolaları. Cücələr 50 qəpikdən. Sibirayt da vardı. Gümüşü Sibirayt. Ama korusu düz bir piti. Kütü 80 manat. Kılqovurlar. Kütü 50 manat. Yaponka koruzu 15 manat. Pazar olsun. Solpalar. Altı manat.
Kuluklar. 9 manatta bunlar. Bu cümle de var. 20 manattan. Dedi, hele dedi. Yom azalanlığı hele dedi. Bunları da bir anlığa dedi. Yemek soruşmak biraz çetin diye adam haddinden artık çok sabıncı pazarında. Güzeller 50 kapikten. Neçə yaşı var koruz? 30 manat. Neçə yaşı var? 1 yaş 1 aylık. 1 yaş 1 aylık. Pazar olsun şimdi. Kazlar kimindir? Yumurtası da var. Soruşak kıymetim buna. 20 manatı. 90'lar 6 manattan dedi 90'ları. Burada balacalar da var. Bunları ispat edeyim bari. Tabii 90'ları. Geçek görünüşler var bunların. 30 manata. Ne? 30 manata dedi. Bunlar 5 mağaz, bunlar 10 mağaz. Sizeler 60 gel, sizeler. Çok güzel, sizeler 60. Vazi ya. Sizeler 60 gel ya. Ha? Çok alsak yeri var. Çok alsak yeri var. Kardeş nömrəsi ne diyor? Kardeş nömrəni ne diyor? Nömrədir. 050. 050. 568. 568. 51. 51. 22. 22. Çok alanla 200 indirim de olur. 200 indirim de olur. Ya. Ne şeyler daha bunlar? Çok güzel. Ne şey? 3 tane elik götürmüş ya. Sayarsam da sonra. Ya evet. Olur dehler, ağır dehler. Ne şeyler var? Tamam meleki. Salam kardeş, necesin? Ne şey? 22. 22 manata. Bir tanesi daha. Ali. Bir tanesi. Sonra hündüşkamız var. Ne şeyler? Hündüşka 30'a. 30'a 35'e. 30'a 35'e. Gazlar 25 mana. Bu kuramalar 30'a da var 25'e. 30'a da var 25'e. Ha, isteyenler bak her pazar sabunçu pazarında olur. Kuramanın faraları da var. Bunlar ne cedirler? Gol kuramalar da. Pazar olur. Gazların yumurtası da var alay. Kılgol. Daha bunlar net kılgollar ne şeyde? 25. 25 manata. Dişisi de var, erkeği de var. Rama koruzu. Neçe deysen koruzu? Neçe? Cütün 40 manatı. Sultan. Bu neçe de? Ha, bu yazığı koyup yere. Hündüşka neçe de? Maşallah. Hündüşka neçe de? Haştık mı? Bu böyle hündüşka de. Pazar ol. Kılgavurlar. Neçə de? 25 manat. 25 manat. 25 manat da. Kafkaz kılgavuru. 25 manat da. Neçə de fizanlar? 160 manat. 150 manat. 150. Üçü daha. Üçü. Hayır, hayır, hayır. Üçü. Köşe. Gümüşü fizanlar. Yani nadir taplan heyvanlarda. İsteyenler sabunçu pazarında olur. Yani bunlar her pazarda. Bir de şeytan piti. Salam meleçim. Ha ne var ne yok ne diyorsun? Pazar olsun. Yine getirir misin gazlardan? Ne çağırdı bunlar? 220 manat. 200 bir tanesi ya bir tanesi. Bunlar hansılardı? Rasiski de var, yerli de var. Bunların da özleyen satsam burada ya yumurtaları. Özlerini. 220 manat ezden. 220 manat. Bu nerede? Ne orada? Kavga. 20 manat. Qara yaşı. Pazar olsun da. Kənd toyuqları. Neçə ad çolpalar? Çolpalar neçə ad? Neçə ad? 3 manat 70 qəpiyə. 3 manat 70 qəpiyə. 3 manat 70 qəpiyə. Pazar olsun. Kənd toyuqları, boruzları da var, 9 manatdan. Bunlar ferma şəraitində qalmayıb, həyat səhər. Həyat səhər, yumurta. Neçə edin bundan?
9 manat, 8 manat. Horoz neçədir? Horoz 14 manat. 14 manatdan. Bazar olsun hələ. Hər bazar bu sabuncu bazarında olurlar da qardaşlar. Da hamının üzünü çəkib göstərmirik. Yəni istəyənlər hər bazar bu toyuqların %80-i, %70-i hər bazar olur yəni bazarda. Burada da belə bir cinslər var, böyükdürlər bunlar. Salam əleyküm. Nə bunlar nə sortudur da? Lomanlar. Neçədir bunlar? 16 manat. 16 manat. Yəni böyük xoruzlardır. Həddindən artıq böyükdür. 3 kilo yarım olar ha. 5 ay yarım. Qəşəng böyükdürlər amma. Bunlar neçədir kənd o? 8 manat. Və dayı hər bazar burada olur. İstəyənlər gəlsin. 6 bazar olsun da. Hər 6 bazar burada olurlar. Yəni bu videoda gördüyünüz %90, %80 yenə deyirəm. Hə, dayın nömrəsini də deyirik. Deda 055 236 9201. Yəni istəyənlər evdən də satış olur. Vardı yəni. Burada da belə xoruzlar var. Da neçədir bunlar? Az qədər. Xoruzlar. 40 manata. Heyratı. Hündüşkalar neçədir? Hündüşkalar 30 manat. 30 manat. 30 manat 25 manat. Bak böyük 30 manat. Yumurtayan hündüşkalar. Ha yumurta öylərdir. Bu nömrəsini koymuşduk dayın. Hemen dayında. Oxudum burana ya. Çap sardiyyatı var. Davranı ayında. Çolpalar. 6 manat. Kent çolpalar. Ayaklarından bilinir. Çap sardiyyatı. Kent. 6 manat. Evet. Neçə aylıqdır bunlar da? Bunlar 3 aylıq. Ha 3 aylıq ancaq olur. 3 aylıq kənd çolpaları. Yani torpaq körüblər da bunlar. Ayaqlarından bilir ki, biraz sarıdır. Hı. Bazar olsun da. Nə oldu? Bunlar da yumurtayan çolpalardır. Daha toyuqlar neçədir? Neçədir da? 9 manat. Yumurtayanlar da. Ağaca yatan toyuqlardır. Yumurtayan toyuqlardır da. Kənd toyuqları 9 manat. 9 dedin da. 9 manat. Yumurtalar. Hala yumurtalar neçədir? 20 qəpik. 20 qəpik kənd yumurtası. Çıxanda cavab verdiniz də mən götürəcəm. Bu toyuqlarındır da. Bazar olsun. Kənd toyuqları. Bunlar neçədir da? 850-yə. 850-yə. Kənd toyuqları. Sən yavruları bir dənə çəkir keçək. Nələri çəkim? Bazar olsun da. Qızılı Sibirə aid. Neçədir qədər? 2-ci Naxçıvanlı. 5.50. 5.50-dən. Bunlar nə var? Qazdılar. Kuban qazları. Linda qazı. 5.50-yə dedin ha? Linda qazları 5.50-yə. 12 günlük. Bunlar 7 günlük. 7 günlük ördəyi yaşıl başlar. Kuban ördəyi yaşıl başlar. Evdən satış. Evdən satış eləyirsən də yəni? Hayır, hayır. Nömrəyə deyə bilən? 051. 051. 369 369 38 86 yaşıl başlardır da bunlar. Yaşıl baş da var, kuban da var. Kuban da var. Bazar olsun. İsteyenler əlaqə saxlayar. Neçə dedim? Bunlar neçə dedim? Bunlar 170-ə. 170-ə. Bunlar 550-yə. 550-yə. Bunlar günləri var da, bunlar 12 günlükdür, bunlar 8 günlükdür. Bazar olsun. Sağ ol. Bu Sibirə ait neçə oldu? 25-ə, 15-ə. 15-ə, 25-ə, 15-ə. Neçədir bunlar? 2 aylıq. Neçə, bunlar neçə günlükdür? Neçə aylıqdır? 2 aylıq. 2 aylıqlar 2.50-yə. Dayı hər bazar burada olur. Bax bu qırmızı xorcu görsəz, dayı buradadır pastoyanla. 2.50-yə. Bu toyuqlar neçədir da? 9 manat. Bax yumurtayan toyuqlar. Bunlar nədir? Lomandır ya kənd toyuqlardır? Yox, kənd toyuqlar. Lomanlara da oxuyur. Bax kənd toyuqları. İstəyənlər batayı hər bazar burada olur. Bazar olsun da. Sağ ol. Sağ ol. Bu qədər. Video baxıb kanala abunə olmağı unutmayın.